Salam hörmətli qonaq azizlərimiz. Bu gün də ana məscəzər qəsəbəsində əlim yanı olan bir 3 otaqlı həyət evlə məs tanış edim. Evimiz tam sənədlidir. Evin də torpağın tam mülkiyyət sənədi var. İpoteka yararladı birbaşa bankla da evi almaq mümkündür, hörmətli qonaq azizlərimiz. Gördüyünüz kimi bu yoxarsı mənasına naveslə döşənmədir. Həyətimizə gəldik. Amma səmdə burada ağac görəkmiş əlavə olaraq gördüyümüz kimi bax yerə də var. Həyətində əlavə olaraq yenə yəni başqa işıqlandırmalar da var ki, orada da, burada da var. Yəni onlar da işıqlanması var. Həyətində belə bir gözəl bir mətbəx hissəsi var və burada əlavə olaraq həyətində sanuz və sanitar qovşağı hörmət qonaq lazərtimiz. Evimiz əşyaları satılıb çox təzə olaraq, hətta artıq çox təzə olaraq Ərəlan dayaqlarda evimizin qiymətinə məhs tanıdacağım. Burada padval da var. Palvan qapağı ağzı bağlı olduğuna görə mən göstərəm. Ev yaşayışlı evdir. Burada isə kombi sistem dorbatı kanal azlarımız. Evimiz kombi sisteminə təchiz olunub. Bütün kommunikasiya xətləri tam qaydasındadır. Burada görürsüz ki, mərkəzi kanalizasiya sisteminin də ətrafı da var burada. Həyəti rasına, həyətinə maşın daxil olur və navesinə mən sizə göstədim kanalımıza abunə olmağı video bəğənməyi unutmayın. Yeni satışa çıxan evlərlə ən birinci növbədə siz tanış ola bilərsiz. Satışda isə ucuz bu, bahalı da mümkündür. Kreditlə də əldə edə biləcəyiniz evlər var ki, onlarla da maraqlana bilərsiniz. İnşallah evi olmayan insanlar belə gözəl bir evlər Allah təala qismət etsin. İndi isə mən sizi evimizin içinə tanış edəcəm hörmətli kanal izləyicilərimiz. Evimiz 5-6 tərəf köşədə yerləşir. Daxil oluq, hörmət qazayacağıq evimizin içinə. Evimiz gördüyünüz kimi çox səliqəli, səhmli remot on load, hətta artıq belə bir gözəllikdədir. Və gördüyünüz əşyalar da hamısı qalacaq. Yəni bunlar da üzüzə əşyalardır, hamısı bahalı əşyalardır. Kombi sistem işlək vəziyyətdədir. 2-ci ev kimi istifadə olunur. Bura isə evimizin mətbəx hissəsidir. Mətbəxi ilə də mən tanış edim. Və hörmətli qonaçlar, evimizin içində də gördüyünüz kimi gözəl qətnə sağlan təhliz olunmuş sanuz və sanitariya qovşağı. Burada mövcuddur şukadı və yerdə isti poldur həm atana gözərimiz. Evimiz bir də xatırladım ki, 3 otaqdan ibarətdir. Bura evimizin birinci otağıdır. Buranı da göstərdim sizə. Bax belə bir ümmetdir. Otaqlar işıqlıdır, havalıdır. Burda da əlavə olaraq burdan açılıb işığı var ki, ondan da istifadə edə bilərsiniz. Yəni xatırladım ki, evimiz əhəli satılır. Burada da əlaqəli komp sistem var. Orada da var komp sistemi. Burayımızın qonaq otağıdır. Bir yataq otağı ordadır, bir yataq otağı buradadır. Hörmətli kanal izləyicilər. Burası bizim ikinci yataq otağıdır. Olan da mən sizə tanış edim. Bax, belə bir gözəl bir yataq otağıdır. Kanalımıza abunə olmağı video bənimə unutmayın. Yeni satışa çıxan evlərlə 100%-ə biz tanış ola bilərsiz. Bə, onu da xatırladım ki, pəncərlər də öz həyətinə baxır. Yəni hasardan məsafəsi var. Yəni evin işığı olan, havalanması çox gözəldir. Döşəməsi laminatdır. Sadəcə altından poldur və üstündən də laminat təzən bilsin döşənib. Qiyməti isə 50 min manata satılacaq. Alacaqlar sözsüz ki, endim az azıq da olsa olacaq. Əlimdə olan bir evlərdən biridir bu da. Ətraflı məlumat üçün zəng vura bilərsiniz. Sənədlər də bir daha xatırladım ki, tam mülkiyyətli, evinə torpağı tam mülkiyyət qəbzi var ə bankdan da ipoteka ilə ala bilərsiniz. Evimiz isə Rom restoranından yuxarı yerləşir. Avtobusla mərkəzə çox yaxındır, hətta artıq. Ətraflı məlumat üçün zəvrə bilərsiniz. Məktəb də yaxınlığında var.